İndi isə əziz xalqımın səbirsiz kentler azat edelim. Sarrafşah, Həsən Qaydı, Füğanlı, İmam Bağı, Daş Veysəlli, Ağtəpə, Yar Əhmədli, Xocavənd rayonu azad edilmiş yaşayış məntəqələrinin siyahısını çatdırıram. Ağcakənd, Mülküdərə, Daşbaşı, Günəşli, bu Günəşli kəndinin keçmiş adı Noraşın idi. Vəng, bu kəndə yeni Azərbaycan adı verirəm. Bundan sonra Vəng kəndi Çınarlı kəndi adlandırılsın. Adı mübarək olsun. Zəngilan rayonu, şanlı Azərbaycan ordusu Zəngilan rayon ərazisinə də daxil edilib, giribdir və yaşayış məntəqələrinin azad edilməsi təmin edilibdir. Zəngilan rayonu ərazisində yerləşən yaşayış məntəqələrinin adlarını çəkirəm. Havalı kəndi, Zərnəli kəndi, Məmməd Bəyli kəndi, Həkari kəndi, Şərifan kəndi, Muğanlı kəndi və Zəngilan şəhəri. Zəngilan bizimdir, Qarabağ bizimdir.